أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم O saat yaxınlaşdı və ay bölündü. Onlar bir möcüzə gördükdə üz döndərib, bu tez keçib gedən bir sehirdir deyirlər. Onlar peyğəmbəri yalançı saydılar və öz nəfslərinin istəklərinə tabe oldular. Halbuki hər bir iş bərqərar olacaqdır. Onlara küfürdən çəkindirən neçə-neçə xəbərlər gəlmişdir. Bu, böyük bir hikmətdir. Lakin arxa çevirənlərə təhdidlər nə fayda verə bilər? Sən də onları tərk et. Carçının onları xoşa gəlməz bir şeyə çağıracağı gün, onlar zəlil baxışlarla gözlərini aşağı dikmiş halda ətrafa yayılan çəyirtkələr kimi qəbirlərindən çıxacaqlar. Kafirlər carçıya tərəf tələsərək, bu nə çətin bir gündür deyəcəklər. Onlardan əvvəl Nuh qövmü elçiləri yalançı hesab etmişdi. Onlar qulumuzu yalançı sayıb, o dəlidir dedilər və ona hədə qorxu gəldilər. Rəbbinə yalvarıb, məni üstələdilər, mənə kömək et, dedi. Biz göyün qapılarını leysan yağışı ilə açdıq, yeri yarıb bulaqlar qaynatdıq. Göydən tökülən və yerdən çıxan sular əzəldən yazılmış bir iş üçün bir-birinə qovuşdu. Biz onu taxtalardan pərçimlənib mismarlanmış gəmidə daşıdıq. İnkar edilmiş peyğəmbərə mükafat olaraq o gəmi gözlərimiz önündə üzüb gedirdi. Biz onu gələcək nəsillərə ibrət üçün saxladıq. Amma heç bir yada salan varmı? Görəydim mənim əzabım və qorxutmağım necə oldu. Biz Qur'anı yada salmaq üçün asanlaşdırdıq. Amma heç bir yada salan varmı? Ad qövmü də elçiləri yalançı saydı. Görəydim mənim əzabım və qorxutmağım necə oldu. Biz uzun sürən uğursuz bir gündə onların üstünə çox soyuq külək göndərdik. O, insanları kökündən çıxardılmış xurma kötükləri kimi qopardı batırdı. Görəydim mənim əzabım və qorxutmağım necə oldu. Biz Qur'anı yada salmaq üçün asanlaşdırdıq. Amma heç bir yada salan varmı? Səmud qövmü də xəbərdarlıqları yalan saydı. Onlar dedilər, özümüzdən olan bir adama mı tabe olacağıq? Onda biz azğınlığa düşər və ağılsız iş görmüş olarıq. Zikr aramızdan təkcə ona mı verildi? Xeyr, o yalançıdır, lovğadır. Sabah onlar kimin yalançı və lovğa olduğunu mütləq biləcəklər. Biz onları sınağa çəkmək üçün bir dişi dəvə göndərəcəyik. Onların nə edəcəklərini gözlə və əziyyətlərinə səbr et. Onlara xəbər ver ki, bu su dəvə ilə onlar arasında bölüşdürülmüşdür. Hər biri su içməyə öz növbəsində gəlsin. Onlar öz yoldaşlarını çağırdılar. O da dəvəni tutub diz vətərini kəsdi. Görəydim mənim əzabım və qorxutmağım necə oldu. Həqiqətən biz onlara bircə tükürpədici səs göndərdik və onlar malqara ağlında istifadə edilən quru saman kimi oldular. Biz Qur'anı yada salmaq üçün asanlaşdırdıq. Amma heç bir yada salan varmı? Lut qövmü də xəbərdarlıqları yalan saydı. Biz onların üstünə qasırğa ilə birgə
daşlar göndərdik. Yalnız Lutun ailəsini sübh çağı xilas etdik. Özümüzdən bir mərhəmət olaraq. Biz şükr edənləri belə mükafatlandırırıq. Lut onları bizim əzabımızla hədələdi. Onlar isə bu xəbərdarlıqlara şübhə ilə yanaşdılar. Onlar Lutdan qonaqlarını israrla tələb etdilər. Biz də onları kör etdik və dedik, əzabımı və təhdidlərimi dadın. Sübh tezdən onlara yaxalarından əl çəkməyəcək bir əzab gəldi. Elə isə əzabımı və təhdidlərimi dadın. Biz Qur'anı yada salmaq üçün asanlaşdırdıq. Amma heç bir yada salan varmı? Xəbərdarlıqlar Firavun nəslinə də göndərildi. Onlar dəlillərimizin hamısını yalan saydılar. Biz də onları qüvvət və qüdrətimizə layiq şəkildə əzabla yaxaladıq. Sizin kafirləriniz onlardan yaxşıdırmı? Yoxsa kitablarda sizə toxunulmazlıq vəd edilmişdir? Yoxsa onlar biz qalib gələcək bir dəstəyik deyirlər? Bu dəstə mütləq məğlub olacaq və arxaya dönüb qaçacaqdır. Xeyr, onlara vəd edilmiş vaxt o saatdır. O saat isə daha ağır, daha acıdır. Şübhəsiz ki, günahkarlar azğınlıq və əzab əziyyət içindədirlər. O gün onlar üzü üstə cəhənnəmə sürüklənəcək və onlara cəhənnəmin təmasını dadın deyiləcəkdir. Biz həqiqətən də hər şeyi qədərincə yaratdıq. Biz bircə dəfə əmr edirik, o da bir göz qırpımında yerinə yetir. Biz neçə-neçə həmtaylarınızı məhv etmişik. Amma heç yada salan varmı? Onların etdiyi hər şey əməllərinin yazıldığı kitablarındadır. Hər bir kiçik və böyük əməl yazılmışdır. Şübhəsiz ki, müttəqilər cənnət bağlarında və çaylar kənarında, qadir hökmüdarın huzurundakı haqq məclisində olacaqlar.